Səncə bədənin ən böyük orqanı hansıdır? Biraz fikirləş. Tapmadın? O zaman mən sənə deyim. O qanı zərərli maddələrdən təmizləyir, qida maddələrini emal edir, dilimizin və dodaqlarımızın da izləri təkrarsızdır. Üstəlik bu izlər ömür boyu dəyişmir. Gəl sənə bədənimiz haqqında inanılmaz faktlar deyim. Elə şeylər var ki, eşidəndə şoka düşəcəksən. Hazırsansa başlayaq. Bədənimizi bir kompüter kimi düşün. Onun hər bir detalı incəliklə işlənib və öz funksiyasını dəqiq yerinə yetirir. Başlayaq ən möhtəşəm hissədən, yəni beynimizdən. O bir saniyədə trilyonlarla məlumatı emal edir. Hə, bu adi kompüterin gücündən qat-qat artıqdır. Üstəlik, beyin bədənin cəmi 2%-ni təşkil etsə də, intensiv işlədiyi üçün ümumi enerjinin düz 20%-ni yandırır. Yəni, əməlli başda enerji yeyir. Fikirləşmirsən ki, nəyə görə bəzi xatirələr yadımızda qalır, bəziləri isə itib batır. Ola bilsin, beyin enerjini qorumaq üçün lazımsız olanları silir. Ya da travmatik xatirələri qəsdən örtbasdır edir ki, pis şeyləri xatırlamayasan. Amma qəribədir ki, bəzən həmin unutduğun travma başqa bir travma ilə yadına düşə bilər. Mədəmiz isə əsl kimyəvi laboratoriyadır. Çox güclü kimyəvi maddə olan hidroxlor turşusundan ibarət olduğu üçün fiziki güclə əyə bilmədiyimiz dəmiri bir az mədə turşusu ilə əritmək mümkündür. Amma narahat olma, mədəmizin daxili divarları mütəmadi yenilənir. Ona görə də o turşudan zərər görmürük. Necə də qüsursuz yaradılışımız var, hə? Səncə bədənin ən böyük orqanı hansıdır? Biraz fikirləş. Tapmadın? O zaman mən sənə deyim. Ən böyük orqanımız dəridir. Hə, düz eşitdin, dəri. O bədən çəkimizin 16%-ni təşkil edir və 28 gündən bir yenilənir. Sözün düzə heç düşünməzdim ki, dəri də köhnə versiyada olanda update, yəni yenilənmə tələb edir. Barmaq izlərinin unikal olduğunu bilirdin, düzdür? Amma onu bilirdin ki, dilimizin və dodaqlarımızın da izləri təkrarsızdır. Üstəlik, bu izlər ömür boyu dəyişmir. Yəni, əgər lazım olsa, sənin dodağının izi ilə də tapmaq olar. Orta ömür müddətini 70 il hesab etsək, ürəyimiz təxminən 182 milyon litr qan pompalayır. Bu mingəçevir su anbarının tutumundan təxminən 12 dəfə çoxdur. Düşün bir, ürəyimiz hər döyüntü ilə qanı damarımız boyunca göndərir. O da öz növbəsində hər bir hüceyrəyə oksigen və qida aparır. Bu o qədər dəqiqliklə baş verir ki, heç hiss etmirik. Bu elə-belə güc deyil. Ürək bir an belə dayanmaq bilmir. 24 saat fasiləsiz çalışır. Amma onun ritminin pozulması ölüm riskinə bərabərdir. Bir də təsəvvür elə, bu orqan elə balacadır ki, yumruğumuzu sıxıb tutanda onun ölçüsünü təxmin eləyə bilərik. Bağırsaqlara gəldikdə, deyirlər ki, onların da öz yaddaşı var. Qorxanda, həyəcanlananda niyə qarnın ağrıyır, bilirsən? Bu, həmin bağırsaq sinir sisteminin işidir. Bağırsaq hətta xoşbəxtlik hormonu olan serotonini istehsal edir və əhval-ruhiyyəmizi yüksəldə bilir. Ona görə də yeyib içdiklərinə diqqət elə, çünki təsiri düşündüyündən də çoxdur. Yuxu məsələsi isə çox maraqlıdır. Alimlər hələ tam başa düşə bilməyiblər ki, biz niyə yuxu görürük. Amma bəziləri deyir ki, yuxular keçmişimizi analiz etməyə və gələcəyə hazırlıqlı olmağa kömək edir. Sən nə düşünürsən? Bu haqda fikirlərini mənimlə rəy bölməsində bölüş. Yəqin ki, bilirsən, təbiətdə əsas 7 rəng var. Amma insan gözü bu rəngləri milyonlarla fərqli çalarını ayırt edə bilir. Bu, həm gözlərimizin mürəkkəb quruluşu, həm də beynimizin rəngləri necə qəbul etməsindən irəli gəlir. Gözlər özü heç vaxt istirahət etmir, lap ürək kimi. Hətta dərin yuxu fazasında olanda belə gözlər hərəkət edir. Təsəvvür elə, bədənimizdə elə bir orqan var ki, o təbiətin bizə verdiyi ikinci şansdır. Qaraciyər bədənin ən heyratamiz orqanlarından biridir. Çünki o özünü bərpa edə bilir. Sən bir düşün, qaraciyərin 75%-i zədələnsə və ya çıxarılsa belə, qalan toxumalar qısa müddətdə yenidən böyüyərək tam ölçüsünə qayıdır. Bu, möcüzə deyil də nədir? Qaraciyərin bərpa olunması xüsusi hüceyrələr sayəsində mümkün olur. Bu hüceyrələrə hepatositlər deyilir. Normal şəraitdə hepatositlər istirahat vəziyyətində olur, yəni bölünmürlər. Amma qaraciyərə zərər dəyəndə və onun bir hissəsi çıxarılanda bədən dərhal siqnal göndərir və bu hüceyrələr sürətlə bölünməyə başlayır. Yeni hüceyrələr yaranır, zədələnmiş və ya itirilmiş toxumalar əvəz olunur. Lap evi təmir edən ustalar kimi. Maraqlıdır ki, bu hüceyrələr təkcə çoxalmır. Həm də qaraciyərin əvvəlki formasını və funksiyasını tamamilə bərpa edir. Qaraciyərin bərpa prosesi çox sürətlidir. Məsələn, əməliyyatla qaraciyərin yarısı çıxarılsa, qalan hissəsi təxminən 1-2 həftə ərzində böyüyüb əvvəlki ölçüsünə çata bilər. Amma toxumaların tam olaraq funksional vəziyyətə gəlməsi bir neçə ay çəkə bilər.
Yenə də bu, digər orqanların bərpa qabiliyyəti ilə müqayisədə inanılmaz bir sürətdir. Qaraciyərin bərpa qabiliyyəti onun orqanizm üçün həyati əhəmiyyət daşıdığındandır. O qanı zərərli maddələrdən təmizləyir, qida maddələrini emal edir, enerji ehtiyatı yaradır və bədənin çox vacib funksiyalarını tənzimləyir. Qaraciyər zərər gördükdə bədən onun əvəzinə heç bir şeylə bu funksiyanı yerinə yetirə bilməz. Buna görə də təbiət onu özünü yeniləmək qabiliyyəti ilə təmin edib. Bəs bədənin məlumatları harda toplanıb? Bilirsən? Beyində? Yox, DNA-da. DNA əslində bizim bədənimizin bütün məlumat bazasıdır. Hətta bəzi tədqiqatçılar deyirlər ki, DNA-da gizli kodlar var və bu kodlar bəlkə də bədənimizin hələ kəşf olunmamış funksiyalarını açır. Nə bilim, bədənimiz tam bir möcüzədir. Hər dəfə bu barədə araşdırma edəndə çaşıb qalıram. İndi sənə çox insanın bilmədiyi maraqlı bir şey haqqında danışacağım. Fantom ağrı. Bu adətən əlini, ayağını və ya hansısa bir bədən üzvünü itirmiş insanlarda baş verir. Adam həmin itirdiyi yerin, məsələn, kəsilmiş qolunun və ya ayağının hələ də var olduğunu hiss edir və oradan ağrı gəldiyini düşünür. Ağrı həqiqətən real kimi hiss olunur. Maraqlıdır ki, bu tamamilə beyindən qaynaqlanır. Beyin o bədən hissini hələ də orada var kimi qəbul edir. Çünki illərlə oradan sinir siqnalları alıb. İndi isə həmin hissə yox olsa da, beyin yaddaşında köhnə siqnallar qalıb deyə, həmin hissədə hələ də ağrı hiss edir. Deyirlər ki, bu ağrını müalicə etmək üçün bəzən çox maraqlı üsullardan istifadə edirlər. Məsələn, güzgü terapiyası. Belə bir şey var. Adam güzgü vasitəsilə sağlam qolu və ayağına baxır. Digər orqanını da əks etdirmə sayəsində gördüyünə görə beyninə bax, hər şey qaydasındadır mesajını ötürür. Beyin bunu gördükcə sanki o fantom ağrını tədricən azaldır. Bilirsən, placebo effekti deyilən bir şey var ki, tam mənasıyla beynimizin gücünü göstərir. Bu bədəndə həqiqi bir müalicə olmadan sadəcə inanc və gözlənti ilə yaxşılaşma hissinin yaranmasıdır. Məsələn, təsəvvür elə ki, sənə bir dərman verirlər və deyirlər ki, bu dərman sənin baş ağrını tamamilə kəsəcək. Amma əslində sənə sadəcə şəkər tərkibli bir həb veriblər. Sən inanırsan ki, o dərman həqiqətən də işə yarayır. Və maraqlısı da budur ki, onu içdikdən sonra ağrın həqiqətən azalır. Bu fenomen uzun illərdir ki, tibb aləmində araşdırılır. Təsəvvür elə, alimlər bu dərmanın effektivliyini yoxlamaq üçün iki qrupa bölünürlər. Bir qrup həqiqi dərman alır, digəri isə placebo adlanan təsirsiz dərmanı. İştirakçıları isə hansı qrupa aid olduqlarını bilmir. Nəticələrdə bəzən placebo olan insanların da yaxşılaşdığı görülür. Bu da göstərir ki, insanın psixoloji inancları onun fiziki vəziyyətinə birbaşa təsir edə bilər. Hətta bəzi araşdırmalarda placebo təsirinin beyindəki müəyyən kimyəvi maddələri dəyişdirdiyi aşkarlanıb. O, beynin xoşbəxtlik hormonu olan serotonini və ya ağrıları azaldan endorfini artırıb. Bu effekt təkcə tibbi sferada deyil, gündəlik həyatımızda da özünü göstərə bilər. Məsələn, bəzən bir dostumuz gəlib bizə deyir ki, al bu çayı iç, səni rahatladacaq və həqiqətən də o çayı içəndən sonra özümüzü daha yaxşı hiss edirik. Halbuki çayın təsirindən çox bizə deyilənlərə inamımız o vəziyyəti yaradır. Bir sözlə, placebo effekti bizə göstərir ki, inanc və düşüncə gücü yalnız emosional vəziyyətimizə deyil, eyni zamanda fiziki sağlamlığımıza da böyük təsir göstərə bilər. Bu, həm də həyatımızda pozitiv düşünmənin nə qədər vacib olduğunu göstərir. Gülməyin bədənimizə necə yaxşı təsir etdiyini sən də bilməlisən. Gülmək sadəcə keyfimizi açmaqla qalmır, əslində bədənimizdə çox şeydir. Məsələn, təsəvvür elə, güləndə təxminən 17 əzələ işə düşür. Təkcə üzümüzdə yox, qarın nahiyəmizdə də əzələlər hərəkətə keçir. Elə bil ki, yorulmadan idman edirsən. Həm də güləndə bədənimizdə kortizol və adrenalin kimi stres hormonları azalır və yerini xoşbəxtlik hormonlarına, dopamin və endorfinə verir. Maraqlısı budur ki, hətta saxta gülüş belə insana yaxşı təsir edir. Araşdırmalara görə bu zaman beynə xoşbəxt dəm siqnalı gedir deyə həqiqətən özünü yaxşı hiss edirsən. Gülüşün başqa bir gözəl özəlliyi də var. O yoluxucudur. Sən ürəkdən gülsən, ətrafındakılar da avtomatik gülməyə başlayacaq. Bir sözlə, pozitiv enerjini ətrafa yaymış olacaqsan. Məncə gülmək həm əhvalımızı qaldırır, həm də sağlamlığa xeyirlidir. Gündəlik bir neçə dəqiqə ürəkdən gülmək keyfimizi düzəltməklə yanaşı, stres hormonlarını azaldır, xoşbəxtlik hormonlarını artırdığına, qan dövranını yaxşılaşdırdığına görə immunitetimizi gücləndirir. Hətta deyirlər, bu yaşlanmağı da gecikdirir. Ona görə də ürəyin sıxılanda belə gülməyə çalış. Fərqi özündə hiss edəcəksən. Gülüşünü heç vaxt əsirgəmə ki, bizə də bularsın. Ha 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 ha
Ha ha ha ha!